ali təhsil müəssisələrinin ixtisas qruplarına birinci cəhd qeydiyyatı artıq başa çatıb, ixtisas qrupları üzrə təhlil aparanda görmək olur ki, ən çox abituriyent birinci və ikinci qrupa sənəd verib. Bəs ildən ilə ixtisas qruplarına artan maraq, fərqli maraq və tələbat səbəbi nədir bunların? Növbəti sujetimizdə daha ətraflı. Dövlət İmtahan Mərkəzinin səhifəsində yer alan məlumata görə, ilk dəfə birinci və ikinci ixtisas qruplarına sənəd verən abituriyentlərin sayı, üçüncü ixtisas qrupu üzrə abituriyentlərin sayını üstələyib. Bu, humanitar ixtisasa marağın azalması anlamına gəlir. Səbəbini isə elə abituriyentlərin özlərindən öyrənək. Birinci qrup azalışam, buraxışdan topladım, 200 baldır. İnşallah blokdan 310 bal toplasam, Bakı Mühəndisliyi Universitetini seçəcəm. Bakı Mühəndisliyi Universitetinin informasiya təhsili. Bildiyimiz ki, yəni dövrlərdə, inişi dövr hamısı komitə üzərində qurulduğuna görə informasiya təhsilini həm də marağım olduğuna görə oranı seçmək istəyirəm. 11-ci sinif şagirdiyəm. Birinci qrupa hazırlaşıram. Buraxılış balım 235-dir. Riyazat müəlliməsi olub, savadlı riyazatçılar yetişdirmək istəyirəm. Alınmasa kompüter elmləri və ya kompüterlə bağlı digər ixtisaslara yönəlmək istəyirəm. Düşünürəm ki, gələcəkdə bu ixtisaslara daha çox tələbat olacaq. İstədiyim fakültə Alman menecmenti idi, ikinci qrupda. İngilis dili üzrə, çünki ingilis dilinə olan həvəsim daha da çoxdur. İnşallah blokdan da 200 bal yığsam istədiyim fakültəyə qəbul oluram. Mən birinci qrup üzrə hazırlaşıram, kompüter mühəndisliyinə. Kompüter mühəndisliyinə tələbat həm çoxdur, həm də yəni uşaqdan bəri oyun qurmağa, proqram yazmağa həvəsim olub. Həm də indiki dövrdə kompüterlər bildiyiniz kimi daha çox istifadə olunur, proqram yazmaq, oyun qurmaq, həm də daha gəlirli sahədir. Ekspertlər deyir ki, birinci və ikinci ixtisas qruplarında keçid balları digər qruplara nisbətən daha aşağıdır. Ancaq abituriyentlərin az və ya çox bal toplaması gələcək ixtisas sahəsi seçimlərinə təsir eləyən elə də ciddi amil deyil. Biz ixtisas qrupları üzrə təhlil aparanda gördük ki, əlbəttə ən çox abituriyent birinci və ikinci ixtisas qrupundadır və bu ilki biz rəqəmləri əvvəlkilərlə müqayisə edəndə ortaya çox maraqlı bir mənzərə çıxır. Belə ki, bu il birinci ixtisas qrupu üzrə 26.112 nəfər Azərbaycan bölməsini qəbul olmaq üçün sənəd verib. İkinci ixtisas qrupunda isə məsələn 2021-ci ildə 15.000 abituriyent var idi, 2022-ci ildə 19.000 Azərbaycan bölməsi üzrə, 2023-cü ildə isə 21.000 və biz ikinci ixtisas qrupunda artmanı müşahidə edirik. İkinci ixtisas qrupunda təbii ki, əsas məsələlərdən biri buradakı fənlər məsələsidir. Yəni, riyaziyyat və tarix, eyni zamanda coğrafiya abituriyentlər tərəfindən daha yaxşı hazırlaşıla bilən ixtisaslardır, fənlərdir. Eyni zamanda əvvəlkilərdə belə bir fikir var idi ki, ikinci ixtisas qrupuna daha aşağı balla qəbul olmaq mümkündür. Amma mən düşünürəm ki, bu il hardasa ikinci ixtisas qrupuna qəbul olmaq üçün 170-dən az bal toplayanların müəyyən qədər narahat olmağına əsas olacaq. Ölkənin inkişaf konsepsiyasına uyğun olaraq, ildən ilə Azərbaycanda gənclərin dəqiq elmlərə, xüsusən də mühəndis-texnoloji sahəyə marağı artır. Bu ixtisaslarda birinci qrupda formalaşdığı üçün birinci və ikinci ixtisaslara daha çox sənəd verilir. Hal-hazırda dünyada müasir trendlər var və müasir trendlər arasında yeni ixtisaslar var və yaxud da hal-hazırki ixtisasların gələcəkdə istifadə olunma məsələsi var. Bunlar arasında ikinci ixtisas qrupunun maliyyə, mühasibat, bank işi, yəni sırf iqtisadiyyatla bağlı biznesin idarə edilməsi, logistika və bu tipli ixtisaslar, məsələn, marketingdir, menecmentdir, bu ixtisaslar gələcəkdə də istifadə oluna biləcək deyə insanlar ikinci qrupa meyillənirlər. 2022-ci ildə plan yerlərin sayı 50.000 idisə, bu il 60.000-ə yaxın olacağı gözlənilir. Ona görə də boş yerlərlə bağlı hər hansı çətinliyin olacağı gözlənilmir. Ayşə Rızayeva, İlçin Rəhimoğlu, Gəncə.